Qəbələdə şok hadisə. Ana və az yaşlı oğlu gənc qadını öldürdü. Martın 5-də Aytac Əliyevanın meydi Qəbələ rayon ərazisində aşkar edilməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Qəbələ rayon prokurorluğundan verilən məlumata görə aparılmış ilkin araşdırmalarla Qəbələ rayon ərazisində Kəmalə Maksim Bəkirovanın 14 yaşlı oğlu birlikdə şəxsi münasibətləri zəminində 23 yaşlı Aytac Əliyevanın baş nahiyəsinə daşla xəsarət yetirdikdən sonra yapışqanla baş və boyun nahiyəsini bağlanması nəticəsində boğularaq ölməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Qəbələ rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Kəmalə şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Hazırda cinayət işi üzrə zəruri istintaq tədbirləri davam etdirilir. Qeyd edək ki, onlar Aytac Əliyevanı öldürdükdən sonra doğrayıblar. Allah ailəsinə səbir versin.